Məlayət xanım, bugün sizə layner proseduru haqqında bir neçə sual vermək istəyirəm. Buyurun. Məlayət xanım, niyə xanımlar layner prosedurunu etdirməlidir? Gözəl olmaq istəmirlər. Əgər ki, bir xanım gündəlik göz makiyajından istifadə edirsə, qalıcı layner proseduru onun üçün əvəz olunmazdır. Layner proseduru ağrılı prosedurdur. Xeyr, kedicidən istifadə etdiyim üçün ağrı hiss etmirsiniz. Bəs neçə növ qalıcı layner üsulu var? 3 növ layner üsulumuz var. Kiprik tipi layner effekti, klassik layner effekti və kölgə effektli layner. Bəs bu üç üsuldan hansını etmək sizə daha çox zövq verir, hansını daha çox sevirsiniz? Hər üçünü əlbəttə ki, zövq verir işləmək, amma göz quruluşuna uyğun olduqda daha zövq alırıq işimizdən. Göz quruluşu dediniz. Belə deyək, bu üç prosedurdan, yəni klassik layner və kölgəli layner, bunlar bütün xanımlara yaraşırmı? Əlbəttə ki, xeyr, göz quruluşu fərqli olur. Ona görə də mütləq usta ilə məsləhət etmək lazımdır və gözünüzə uyğun bir növü seçmək lazımdır. Bəs siz xanımlara nə məsləhət görərdiniz? Məsləhət görürəm ki, bugün layner proseduru haqqında danışdığımıza görə mütləq bu prosedura müraciət etsinlər. İncə layner növlərimiz var dediyimiz kimi, yəni ki, qorxmasınlar ki, bu qabarıq şəkildə görsənəcək və üstəlik uzun müddət qalıcıdır.